İlk öncə əziz və hörmətli seyircilərimizi, Kanal 13-ün rəhbərliyini və Kanal 13 əməkdaşlarını salamlayıram bizə söz haqqı tanıdıqları üçün. İlk öncə mən özümü tanıdım. Ağrı Qaradağlı Güney Azərbaycan Milli Oyanış Hərəkatının yönətim kurulu üyəsiyim, yəni idarə heyətinin üzvüyüm. Belə desək ki, bugün İranda nə baş verir sualına cavab verərsə, İranda bugün 5-6 gündən aşqındır bəlirsiz bir etirazlar aksiyası davam edir. Demək olar, genel olarak Fars şəhərlərinin bütün şəhərlərində, ən azından əksər şəhərlərində bu etirazlar davam etməkdədir. Və bu etirazların əsas sloganları ölüm olsun Xameneyə, Xameneyi ölkəni tərk et, sən xainsən, belə şuarlarla belə etirazlara devam edirlər. Bu etirazlar hardan başlandı və nədən səbəb oldu? Aslında baxarsaq, bu etirazlar bir ekonomik buhranın nəticəsidir. Ekonomik krizin nəticəsidir, gəldi bugünə çıxdı və insanlar orada artıq elə bir narahatçılıq içindədir ki, yəni bunu Fars şəhərlərində və yaxud belə desək, türklərdən başqa olan şəhərlərdə bunu indi görsələr də, biz Güney Azərbaycan milləti olaraq zaman-zaman və illərdir bu farsların və fars rejiminin bu baskıcı belə desək, təsirləri altında bu baskılarına məruz qalmışıq. Amma bugün İrandakı olaylar başqa məcrada irəliləməkdədir. Necə ki, belə deyim, devrim mühafizləri və reformistlər bir-birinin qarşısında dayanıb. Bunlar biz əslində düşünərsək, bunlar elə payları bir, gəlirləri bir, sadəcə belə desək, rejimi yönətmək davasındadırlar. Yoxsa bunların heç birisinin Güney Azərbaycan milləti üçün bir faydası yoxdur. Çünki bunların əsasında İrançılıq, faşistlik bir durum önləməkdədir, önə getməkdədir. Bugün reformistlərlə devrim mühafizlərinin bir-birinə düşməsi sadəcə belə desək, Xameneyinin ağır bir durumda olduğu, xəstə olduğu və bugün Xameneyi ölərsə ruhani cumhurbaşqanı olaraq qalır və reformist tərəfdarı olaraq qalır və devrim mühafizlərinin yetkisi azala bilər və yetkiləri əlindən çıxa bilər deyə devrim mühafizləri bir neçə gün öncədən, bir bəlkə 10-15 gün öncədən və yaxud bəlkə 2-3 ay öncədən belə bir plan hazırlamışdılar ki, ruhaniyə qarşı dərbə olsun deyə və ruhaninin qarşısında seçimlərdə çıxartdıqları məsələn rəisini gətirib yenidən ortama gətirib və əgər Xameneyi ölərsə onun yerinə qoyması və yaxud başqa birisin belə bir dərbə içində idilər, amma bu yerinə yetirilmədi, müvaffəq ola bilmədilər və artıq orada insanlar və etirazçılar küçələrə tökülüb və belə bir etirazlara gəldi, çıxdı və bugün düzdür, deyilir, biz bu etirazlara qarşı deyilik, biz bu etirazlara mənəvi olaraq dəstək verə bilərik, amma Güney Azərbaycan xalqı olaraq biz belə bir etirazlar və rejim dəvasına girib orada etirazlara dəstək vermək bizim için doğru deyil. Niyə ki, biz Güney Azərbaycanda rejim dəvası aparmırıq. Yəni, o molla geçsin, bu biri molla gəlsin. Bunların hamısı bir-biri ilə aynıdır. Və illərdir, məsələn, bugün etirazlara daha çox dəstək verən pəhləvilərin nəslindən olan, desək, Pəhləvilərin, Handanların nəslindən olan vəliəht var. Ən çox onlar dəstək verirlər. Halbuki biz Pəhləvilər dönəmində yarım əsrlər boyu ən çox
təzyiqə, baskıya məruz qalan və 1945-ci, 46-cı ildə 30 mindən artıq insanımız qətlə yetirilmiş, pəhləvilərin əli ilə olmuş və ən çox belə desək faşist bir millət olaraq farslar bizə qarşı türk düşmənliyini irəli sürüblər. Və bu gün bizim bunlara rejim davası içində dəstək verməmiz heç də doğru deyil. Bizim əgər biz etiraz edərsək bu məsələ ilə bağlı, biz öz tavrımızı Güney Azərbaycan olaraq, Güney Azərbaycan milləti olaraq öz tavrımızı ortaya qoyub və etirazlarımızı öz istəklərimiz doğrultusunda irəli aparacağız və bizim də dediyim kimi istəyimiz rejim davası deyil. O molla getsin yerinə başqa bir molla gəlsin və yaxud bu molla getsin yerinə başqa bir fars şovinist gəlsin. Hansısı gələrsə gəlsin, İran sisteminin içində farsçılıq, ırqçılıq bir sistem var və bu sistem bizim işimizə yaramaz. Biz Güney Azərbaycanda rejim dəyişikliyi deyil, müstəqillik və bağımsızlıq istəyirik. Və bizim yolumuz və etirazımız olarsa bu doğrultusunda öz müqəddəratını bəlli etmə doğrultusunda irəli getməkdədir. Bəli, ikinci suala gəldikdə bu etirazların belə desək ki, Güney Azərbaycana təsiri və yaxud Təbrizdə nə baş verir? Belə bir bu tip etirazların təbii ki, belə desək, rejimin zəifləməsi və istən bir-birinə düşməsi təbii ki, milli hərəkatda istənilən bəzi avantajları əldə edə bilər. Amma bu gün bu məsələ ilə bağlı Təbrizdə nə baş verir deyə, bu gün bu etirazlarla bağlı Təbrizdə heç bir belə desək, hərəkətçilik yoxdur. Və zaten də bir çoxları istəyirlər ki, belə desək, Təbrizi yola gətirib və Təbrizi bu etirazlara bağlasınlar və bu etirazlara Təbriz də dahil oldu deyə desinlər. Amma çox şükür ki, hələ ki millətimiz belə desək, bu səslərə bir yanıt verməyib və bu məsələ ilə bağlı da Sayın Doktor Mahmudəli Çöhrəqanlı bəy öz tavrını, öz açıqlamasını çox zamanında və yerində ortaya qoydu və milləti, yəni Güney Azərbaycan xalqını bu məsələdə uyardı və bu məsələdə bir öz açıqlamasını bildirdi və bu məsələnin, bu etirazlara qatılmanın bizim üçün heç bir xeyri olmadığını bildirdi və gərəkirsə zamanında biz özümüz öz istəklərimizlə, öz sloqanlarımızla ortaya çıxıb və öz istəklərimiz doğrultusunda hərəkət edəcəyiz. Belə desəm, bu gün Təbrizdə ola bilər Təbrizdə də reformistlər var. Zaten Təbrizdə və yaxud Güney Azərbaycan şəhərlərində yaşayan hər kəs illa ki milliyyətçi deyil və milli hərəkata bağlı deyil. Onlar ola bilər 2-3 nəfər, nə bilim 5 nəfər, 10 nəfər, 100 nəfər durub bir küçədə toplaşıb bir görüntü olaraq, video olaraq çəkib ortaya verə bilərlər. Amma belə deyim ki, genel olarak milli hərəkat içində, Güney Azərbaycan milli hərəkatı içində bu hərəkata, belə desək, xalqı içində bu etirazlara dəstək verən olmayıbdır. Bir də bunu vurğulayayım ki, 2006-cı ildə Mayıs olaylarında bilirsiniz, İran qəzetəsinin Türklərə təhqiramiz sözlərindən sonra Güney Azərbaycanın bütün şəhərlərində ayaqlanma olduğunda devrim muhafızları özəl bir qrupla, özəl bir eğitilmiş timlə bütün etirazçıların qarşısında dayanıb və onları çox amansızcasına döyməkdəydi. Bunların video görüntüləri də var. Hər şey internetdə mövcuddur. Və onların üstünə silahlarla atəş açırdı.
Amma bu gün məsələ bir də buna baxarsaq, o günkü etirazlarda insanların etirazlara qatılımı daha artıq, daha güclü, bu indiki olaylardan daha güclü bir qatılım vardı. Amma çox rahatlıqla bu etirazları dağıtdılar, döydülər, atəş açdılar. Amma biz bugünkü fərqli eylemlere, bu etirazlara baxdığımızda insan axını o qədər də çox deyil ki, yəni onu İran rejimi istəsin, dağıtsın, amma dağıda bilmir. Çünki bu günə qədər devrim mühafızları tərəfindən hələlik bu etirazları dağıtmağa, bu etirazları dayandırmaya bir yönəliş yoxdur. Çünki hələ onlar da istəyirlər bu o etirazların haraya qədər getdiyini görsünlər və bilsinlər. Bu da ikinci sualdır. Üçüncü suala gəldikdə ki, bu etirazlar Güney Azərbaycanın təsir edib və müstəqilliyə doğru götürə bilərmi? Bu etirazların dediyim kimi Güney Azərbaycan üçün bəlkə biraz avantajlı, çox az bir faizdə avantajı olsun. Amma bu etirazlar heç bir zaman Güney Azərbaycanı müstəqilliyə götürməz. Bəlkə bu etirazların başında gedən və bu etirazlara dəstək verən insanlar, əgər hakim bu etiraz belə desək qələbəyə çatarsa və etirazçıların başında olanlar gəlib hakimiyyətə çatarsa, bəlkə indiki durumdan daha çox bizim üçün bir baskı uygulana bilər. Çünki bunların dedim kökündə Türk düşmanlığı dayanır. Bu reformistlerin kökü ve İran rejiminin, İran sisteminin içinde farsçılık, ırkçılık bir kökü dayanır. Ve onun için bunlarda bir Türk düşmanlığı vardır. Bu Türk düşmanlığı olduğundan dolayı belə bir eylemlerin heç vaxt Güney Azerbaycan milleti için bir müsbət təsiri olmayacak. Doğrudur. Rejim arasında olan dava rejimi içindən zəiflədə bilər və bu zəiflikdən biz avantaj olaraq istifadə edib öz hərəkətimiz, öz milli hərəkətimiz uğrunda bir irəliləyiş əldə edə bilərik. Və belə deyim, son olaraq Güney Azərbaycan Milli Hərəkatını necə dəstək ola bilər Quzey Azərbaycan? Quzey Azərbaycan mediatik, mənəvi olaraq həm hakimiyyəti istərsə dəstək verə bilər. Xalqı zaten her zaman Güney Azerbaycan məsələsinə bir çox əksər xalqı dəstək veribdir və bundan sonra da verəcəklər, inanıram buna. Amma hakimiyyət səviyyəsində bu dəstəklərin olması daha gərəkli və daha lazımdır. Çox sağ olun, bir daha təşəkkür edirəm.